Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının 11-ci plenumu keçirildi. Plenumda təşkilatın 2024-cü ildəki fəaliyyəti ilə bağlı hesabat dinlənildi. 2025-ci ildə qarşıda duran vəzifələr müzakirə edildi. Yeni sədrin seçilməsi, təşkilatın rəyasət heyətinin yeni tərkibinin, eləcə də Nəzarət Təftiş Komissiyasının tərkibinin təsdiq edilməsi də müzakirəyə çıxarıldı. Plenumun sonunda polkovnik Cəlil Xəlilov yekdilliklə təşkilatın sədri seçildi. Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının rəyasət heyəti və Nəzarət Təftiş Komissiyasının tərkibi də təsdiq edildi. Xüsusi veteranlar qarşısında vəzifələr qoyur. Bu vəzifələr nədən ibarətdir? Siz bilirsiniz, hər vətənpərvərliyin güclənməsidir, ordunun güclənməsidir, mənə psixoloji durumun güclənməsidir və xaricdən olan təzyiqlərə cavablardır. Biz onları Azərbaycan həqiqətinə yaymalıyıq, göstərməliyik. Bütün qanuna uyğun imkanlardan, maksimum imkanlardan Azərbaycanı qorumaq, Azərbaycanda bu havanı qoruyub saxlamaqdır. Plenumda Prezident Administrasiyasının, qeyri-hökumət təşkilatları ilə İş və Kommunikasiya Şöbəsinin, Müdafiə Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırışı üzrə Dövlət Xidmətinin, eyni zamanda Veteranlar Təşkilatı ilə əməkdaşlıq edən digər qurumların da nümayəndələri iştirak etdilər.